Salam dostlar, sizi Qəbələ rayonu Vəndam qəsəbəsinin Girvə massivi adlı ərazidən salamlayıram. Bax bu Bakı-Qəbələ magistral yoludur dostlar. Bura Bakı-Qəbələ magistral yoludur. Görürsünüz. Təzə asfalt çəkilir bax bura. Bu ərazi satışa çıxıb. Super bir ərazidir. Bunun mənzərəsi dağ mənzərəsi. Çox çiçək kimi bir yerdir. Baxın. Bax buna bax. Dağ mənzərəli. Çox qəşəng. Dağlar ayağımın altındadır elə bil. Bura 19 sotdur, bax bu ərazidir. Baxın bu 19 sotdur, bax bu. Deməli bunun 11 sotu sənədləndir. 8 sotu bələdiyyə sənədinəndir. Kupçalı yerin sənədin qiyməti yəni var. Qiymət kəsilibdir. Qiymətlə bağlı səhifədə nömrə ilə əlaqə saxlayasınız, danışacağıq. Bələdiyyə torpağını, yəni 10 razılaşma olacaq. Çox ucuz qiymət olacaq bələdiyyə torpağı. Çox ucuz qiymətə. Yəni biznes üçün yaxşı yerdir. Burada bilirsiniz də, burada bir dənə qaz yoxdur. Burada kirayə evlər var, bilirsiniz. İşığı var, suyu var. Ərazi olaraq yaxşı yerdir, mənzərəsi qəşəngdir. Biznes üçün çox əlverişlidir. Hər bir tərəfi əhatəsi dağdır. Bu magistral yoldur. Bura aşağı hissədir, bax bu da yuxarı hissəsidir, bütün dağdır. Ətraflı məlumat üçün səhifədə nömrə ilə əlaqə saxlayırsınız. Danışırıq, qiyməti deyirik. Uyğun olsa gəlirsiniz, baxırsınız. Danışırıq, razılaşırıq, götürürsünüz. Yəni buranın qiyməti çox dəyərindən çox aşağıdır. Təcili satılır bura. Ətraflı məlumat üçün 050 501 36 36 nömrəsi ilə əlaqə saxlayarsınız.